Rövşən Lənkəranski deyirdi ki, əgər həyatın məqsədi əbədləşməkdirsə, deməli insan ən ümdə vəzifə kimi öz əqidəsini kamilləşdirməlidir. Oğru kütlə münasibətlərində yalnız iki tələb var. Birincisi, özünü tanımaq, yəni priznaniye. İkincisi, mövcud qanunlar çərçivəsində öz başınalığa, yəni bespridelə yol verməməkdir. Bu iki məsələ vacibdir. Amma bununla yanaşı oğru kütlədə rəğbət, sadiqlik, vəfa, etibar və bu kimi başqa gözəl keyfiyyətlər yarada bilirsə, demək ömrünü əbədiləşdirilən insanlar qismində yaşamış olacaq. Bu isə fiziki ölümündən sonra əbədiləşdirilməyin qarantına çevrilər. Mənim üçün Hikmət, Mir Seymur həmin insanlar qismindədir. Allah sizə rəhmət etsin, qardaşlar. Вечно! Жизнь моя! Блять, моя!